Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Millet vəkili Fazil Mustafa'ya karşı silahlı hücuma Milli Məclis hüquqi siyasi qiymət verib. Sifarişçiləri və təşkilatçıları ifşa edilən qəsdin məhz terror aktı olduğunu təsdiqləyir. Martın 2-sində Hacı Şahin Həsənlinin müəmmalı ölümü, martın 4-də də hipermarketə hücum, martın 9-da Bakıda silahlı atışma və martın 28-də millət vəkilinə sui-qəst vahid bir zəncirdə birləşir. Terrorun silahı nə olursa olsun, onun əsas niyyəti xalqın üzərində dövlətdən üstün hakimiyyət qazanmaq, qorxu, xof və təşviş ilə ictimai təhlükəsizliyə zərb vurmaq və bu yolla dövlət siyasətlərinə təsir göstərməkdir. Bunu Milli Məclisin iclasında İnsan Hüquqları Komitəsinin sədri Zahid Oruc deyib. O bildirib ki, Fazil Mustafa'ya qarşı terror aktı Azərbaycan dövlətinin sülh quruculuğu naminə həyata keçirdiyi siyasətə inamı sarsıtmaq məqsədi daşıyır. Fazil Mustafa'ya qarşı terrorun Ramazan ayında baş verməsi sifarişçilərin İslam'a etiqadlı insanlara, müsəlmanlara münasibətinin göstəricisidir. Əslində terrorçuların dini və milli mənsubiyyəti yoxdur. Onların hədəfi təkcə dövlət, xalq və fərdlər deyil, həm də müqəddəs kitablardır. Son aktı törədənlər Danimarka və Niderlandda Quran kitabını yandıranlardan fərqlənmir.